Salam, dəyərli Azərbaycanlılar. Hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bugünləri Bakıda aksiya olub. Bu aksiyada Azərbaycan bayrağı, Türk bayrağı. Tamam, bunlar qəbul ediləndir. Bunlar bizim öz bayraqlarımızdır. Bəs Rusiya bayrağını vətən xainləri kim qalxızır? Hə? Nə tez unutdunuz 20 yanvar faciəsini? Nə tez unutdunuz Gəncə hadisəsini? Nə tez unutdunuz Bərdi atılan raketleri? Bəs orada mülkü şəxsləri həmən o raketlər Rusiyanın istehsalı deyilmi? Ermənilərə o raketleri pulsuz bağışlayan Rusiya deyilmi? Nə tez unutdunuz? Sizin bir adınız var. O da vətənə xəyanət və şərəfsizlik. Bəli, kim o Rusiya bayraqlarını öz maşınlarından asıbsa, kim o bayrağı qalxızıbsa, onlar vətən xainidir, onlar şərəfsizdirlər. Çünki Rusiyanın hesabına bizim həm Gəncəmizdə, həm Bərdəmizdə mülki insanlar həlak oldu. Eləcə də Tərtərdə, Tərtərə də atmışdılar. Bəs niyə bu qədər unutqan millət oldunuz? Ha? Niyə bu qədər unutqan millət oldunuz? Rus bizə heç vaxt dost olmuyor. Baxın Rusiya telekanallarına. Azərbaycanı topa qoyub atırlar. Bu qədər mi biz acizik Rusların qarşısında? Rus kimdir? Bugünləri bizim bir dostumuz var. O da Türkdür. Türkün dostu Türk olmalıdır. Biz Rusiyadan heç vaxt xeyir görməmişik. Görməyəcəyik də. 70 il onların əsarəti altında yaşadıq. Və 20 yanvar faciəsini bizə yaşatdılar. Qarabağımızı əlimizdən alıb ermənilərə verdilər. Bugünləri ancaq Azərbaycanın şanlı ordusu həmən itirilmiş torpaqları bərpa etməkdədir. Nəyə bahasına? Canı bahasına, qanı bahasına. Bəli, amma o Rusiya bayraqlarını çıxardanlar, onlar itin belindən əmələ gəliblər. Bunu bilir, deyirəm, bilmiş olun. Siz vətən xainisiniz, uğraşsınız, şərəfsizsiniz.